87-ci ildə məni Çernobıl aparıblar. Hərbidə, Zubora, hərbi toplanışına. Mən bu vaxta kimi hökumətdən nə mənə ev verməyiblər. Sonra prezident təqaüdlərimizi düzgün hesablamayıblar. Bizə torpaqla təmin eləməyiblər. Dünən getmişik cəmiyyətə, indi saxta, məsəl üçün, o Bakıdakı bizim baş idarənin sədri Mirhəsən Həsənov burada bir-iki nəfər saxta öz başına bizim burada keçirdiyimiz iclasları saymadan özü orada seçib göndərib bura. Dünən getmişik yanına bir qrup əlillə. Deyir ki, mən 20 manatdan pul yığıram. Kim 20 manat verməsə, mən ona torpaq verməyəcəm. Mən də deyirəm ki, sən mənə çək verəcəksən, bu pulu nəyə görə yığırsan? Bizə, məsəl üçün, bizim orada 10 hektara yaxın torpağımız var. Mingəçevir şəhər avtovağzalından üzbəyüz yuxarı qalxanda. Heydər Əliyevin sağ vaxtı o bağışlayıb, pay şəklində. İndi bu 30 ildir biz bu torpaqdan istifadə edə bilmirik. Qabaqı cəmiyyəti Mingəçevir üzrə filan sədrləri, Mirhəsən zadı ilə oradan nə qədər bizə vermədən pul yiyiblər. İcarəyə verib, nə yollansa. Bizim obyektlərimizi də elə o yoluna satıbca deyilmək. İndiki bu cəmiyyətin sədri Ziyəddin, o mavini də İbrahim. Deyir ki, 20 manat verməsən, biz torpaq verməyəcək. Mən iki səbər təkrarladım. Dedim, yaxşı, mən çək verəcəksinizmi ki, məsələn, o harasa? Dedi, yox, biz qol çəkdirəcək. Dedim ki, hansı zamanda yaşırıq ki, hansı əsrdə yaşırıq ki, indi qol çəkdirib pul alırsınız. Pulu mənimsəyirsiniz, nəyə görə yığırsınız bu pulu? Və xaldenik alasıyıq, nə bilim nə alasıyıq, stollar almalıyıq, nə bilim nə. Deyirəm ki, xaldenik sən niyə alırsan ki? Yol çəkməyə görə. Sonra deyirlər ki, qaz turbasını dəyişəcək, 50 manatdan pul yığacaq, hələ gələcəklər. Bu 20 manat hələ yığıb qutarmayıblar. O vaxta kimi də, məsəl üçün, cəmiyyətə, məsəl üçün, telefon çəkiblər, peçat alıblar. Deyirlər ki, pullandı. Ona görə də pul yığıblar cəmatdan 2 manat, 3 manat, 5 manata kimi. Bu nə vaxta kimi biz, məsəl üçün, əlil olala, dövlət bizə, məsəl üçün, qərar çıxardıb ki, bunlar torpaqla təmin olunsun. Amma biz 30 ildir o torpağa yiyə dura bilmirik, ayrı yerdən bizə torpaq vermirlər. Bu nə vaxta kimi davam eləyəcək? Yazılı surətdə neçə dəfələrlə şikayət eləmişik. Mən niyə görə, məsəl üçün, evlə bir il ərzində qərar çıxartmışlar, bir il ərzində evlə təmin olsun, mən bu vaxta kimi 11 kvadrat bir otaqlı obşteldə yaşayıram, o da qızımın evində. Nəyə görə mənə ev növbəsində götürmürlər? Nəyə görə bizim təqadilərimi, məsəl üçün, 80% deyirlər, əmək haqqına 80% verməlidir, amma bizə heç 5% də düzgün hesablamayıblar. Nəyə görə hesablamırlar? Hüseyin Hidayətoğlu 1986-cı ildə Çernobıl partlayan kimi bizi burada hərbi səfərbərliklə yığıb aparıblar Çernobıla. Orada olduğumuz müddətdə biz yüksək doza almışıq. İndi gələndən sonra bizi evlə, ondan sonra torpaqla, ondan sonra maşınla güya təmin eləməliydilər. Amma heç biri olmadı. Bu yaxında mən icra başçısının qəbulunda oldum torpaqla əlaqədar. Getdim, girdim torpaqla. Dedim, hörmətli başçı, bax biz həmişə, biz 92-ci ildə Heydər Əliyev tərəfindən qərarlar verilib bizə. Qəzeti də aparmışdım özümlə. Həmin qəzetdə durur bizə. Ancaq Çernobıl iştirakçılarına aiddir. Mən ev növbəsindəyəm 92-ci ildən bəridir. Ev ala bilmədim. Öz pulumla torpaq aldım. Bugünkü günə kimi də zulüm çəkirəm. Evi tikib qutara bilməmişəm. Və nə ev vermirlər, nə heç bir şeylə bizi təmin. Bir dənə o verilən liqodlardan bir dənəsindən mən istifadə edə bilməmişəm. İldə bir dəfəm daha 50 manat yazırlar, onu da bizə Mirhəsən Həsənov qoymur yazılmağa. Neçə dəfəm gedib pozulubdur hamısı ki, sizə düşmür, özünün kariyerası var düşür. Amma kompüterdə çıxardırlar ki, məsəl üçün, hərbi vəzifəsini yerinə yetirərkən Çernobıl iştirakçılarının hər birinə 50 manat keçirtdik. Amma halbuki almırıq biz onu. Hələ onu mən Çernobıldan gələndən ya 2 dəfəm, ya 3 dəfəm mayı yazıblar, o da bir minnətlə, nə bilim nə ilə. Bəlkə də 2 dəfəm ya da 3 dəfəm yazılıb. Bəlkə də 3 dəfəm də deyir, yadımdan çıxıb mənim.
Bax beləncək, biz heç bir qanunlarımızdan istifadə edə bilmirik. Bugünkü günə torpağı bugünlərim düzgün bölmürlər. Gedirsən, deyir, 20 manat verməsən, torpağı verm. Bir dəfə 20 manat yığıb üzvülük haqqı adı ilə aparıblar Bakıya. 25 manat vermişəm. İndi də deyir ki, təzdən bir də üzvülük haqqı yığasan, ondan əlavə bir də 20 manat verəsən ki, mən torpağın planovkasını elətdirəm. Deyirəm, icra hakimi yoxdurmu, hökumət yoxdurmu, gedib hökumətə müraciət eləmək lazımdır, demək lazımdır. Bizim qüvvətli hökumətimiz var, varlı, devlətdir. Biz niyə pul yox, bizə cüyüzü pensiya verirlər, onu da burada biz ora verək. Bəs biz özümüz nə yiyək? İşıq pulu, qaz pulu, su pulu, hərəsi bir tərəfdən düşür. Biz orada cüyüzü pul qalır. Biz nə ilə yaşamalıyıq? Biz nə tər yaşayaq? Deyil, hökumət, bütün hökumət strukturlarına üzümü tuturam, deyirəm. Bütün vəzifəli şəxslərə, hamısından xahiş eləyirəm. Bu Çernopol iştirakçılarının bir dəfəmlik bu haqqı hesabı qutarsın, qanunlar işləsin, Milli Məclisə üzümü tutub, deyirəm. Ondan sonra prezidentimizə, vissi prezidentimizə üzümü tutub, deyirəm ki, heç olmasa bu əlillərə bir bağlıca hörmət eləsinlər, güzəşdim. Bizim qanunlarımız işləsə, bizə hörmətdir. Biz heç nə istəmirik dövlətdən. Bizim öz qanunlarımız, qaydalarımız işləsə, bizə pol növbəsdir. O da işləmir. Nə qədər yazırıq, yazırıq prezidentə, vissi prezidentə, heç bir nəticəsi yoxdur. Heç bir nəticəsi. Nə qayraq biz? Biz də bu yerli məmurlardan öz halalca hörmətli prezidentimiz Heydər Əliyevin qərarı ilə verilən torpağı biz 2000-ci ildən bunlardan ala bilmirik. Bizə vabşi, o allad-allad otururlar. İl və il gedirik gəl, bütün hər yerə yazmışıq, bütün güc strukturları, bəlkə də bizim bu 6 sot torpaq veriləcək bağ yeri üçün bizə, onu biz ala bilmirik. O da həqiqi qanun qayda əsasında verilir, biz qanundan kənara heç ara çıxmırıq. Xalqdan xahiş edirik ki, o kommentariyalar yazanda, bax, məsəl üçün, Çernobıl əlliləriyik, biz hamımız Çernobıl əlliləriyik. Yəni, o Mir Həsən bizim bu vaxta kimi başımıza açdığı oyunlar, onun gözü doymur. Xahiş edirik dövlət məmurlarından, o Mir Həsəni götürün, ya cəzalandırın, ya götürün tullayın qırağa, bir insan kimi işləyən adam orada otursun. Nə qədər olar? Bax, bizim cəmiyyətin, Çernobıl cəmiyyəti gedir. Amma Çernobılçı qoyub, özü də gedib hərbidə orada olan, hərbi toplanışla, əskərdə olanları qoyub, Slavutuç şəhərində işləyənə il dönümündə, məsəl üçün, ona pul ayırırlar, zad edirlər. Fakt Çernobılçılar qala-qala.